Bugünkü qonağım sənət aləmindən uzaq bir insandır. Amma o da məşhurdur. Cəsarəti bu xanımı təkcə Azərbaycanda yox, bütün dünyaya tanıtdırdı. Uşaq vaxtı başına gələn bədbaxt hadisə onun bütün taleyini dəyişdi. Bugün də suallarıma verəcəyi cavablar onu dəyişəcək. Bu qəza necə baş verdi? Hər bir şeyi xatırlayıram. İntihar halları ağılda gəlib. Həkim girdi içəri və ilk söz oldu ki... Neçə dəfə əməliyyat eləmişsən? 20-yə yaxın olar. Həyatında sevdiyin xüsusi bir insan var mı? Mən evə gəldim, səhərə qədər halım pisləşdi. 2 həftə dayanmadan gözümdən yaş gəlirdi. Hələ də baxa bilmirəm, həqiqətən. O xanımın həyatı 11 yaşında dəyişdi. Amma bu dəyişim çox acı oldu onun üçün. İkinci dəfə o xanım mənimlə dəyişdi. Və üçüncü dəfə, əziz tamaşaçılar, o bugün sizlərin gözünün qabağında dəyişəcək. Nərmin, xoş gəldin. Xoş gəldik. Necə hiss edirsən özü? Yaxşı dəyişdi, şükür Allaha. İnsanlar, Nərmin, sənə yəqin çox suallar verirlər ki, başqa bu hadisə necə gəldi və s. və ilaxı? Düzdür, o suallarla artıq uzun illərdir. Deyək, rastlaşıram, qarşılaşıram. Bax, bununla bağlı suallar verəndə nə qədər səmimi olmuşsan? 90% hallarda səmimi oluram, ümumiyyətlə, bütün suallara qarşı. O zaman, Nərmin, bilirsən də, orada da səmimi olmalısan və dürüst olmalısan. Həm dəyişməyə, həm də özü insanlara yenidən tanıtmağa hazırsan. Nərmin, hal-hazırda burada yerimiz çox rahatdır, amma birazdan narahat yerə keçəcəyik. Bu arada da qeyd eləmək istəyirəm ki, hal-hazırda oturduğumuz divan Voice Mabel-dəndir. Voice Mabel bir dünya brendidir. Voice Mabel Rusiyada, ABŞ-da, Birləşmiş Ərəb Əmirliklərində var və Voice Mabel-də tək mebeldən ibarət deyil. Xalçalar, çır-çırağlar, dekorativ vazalar, çox qeyri-adi şeylər var. İtalyan dizayn, amma Türkiyə istehsalı olan Voice Mabel yerləşir. Əhməd bəy Rəcəbli 227-də Edel Mall-un 1-ci mərtəbəsində. Biz artıq dəyişim güşəsindəyik. Hazırsan? Hazıram. Öncə sən bazavı sürtdüyümüz və bu bazanı bilirsən də sənə özəl kəşf eləmişik. Bunu da sən özündə şahid idin, çünki başqa türlü, əziz izləyicilər, Nərminin dərisi tonal krem qalmır dərisində, axır və bu baza sırf Nərmin üçün yaranıb. Nərmin, ilk sualım ondan ibarətdir ki, sən bildiyimə görə makyaj eləməyi sevmirsən. Ümumiyyətlə, heç vaxt istifadə eləməmişəm makyaj. Eləməyi düşünmürəm açığa. Özümü belə daha rahat hiss edirəm, belə daha xoşdur mənə. Özümü olduğum kimi qəbul eləmişəm. Heç elə düşüncələrim olmayıb da, yəni özümü başqa cür xəyal edeyim deyim, düşünüm, elə realist yanaşıram biraz həyata. Kənardan, dostlarından, tanışlardan, qohumlardan irad eşitirsənmi? Ümumiyyətlə ki, makyajsız gəzmə və s. və ilaxı. İrad deməzdim, amma məsləhət görürlər çox vaxt ətrafımda olanlar, yəni məsləhət görürlər ki, istifadə edə bilərsən makyaj. Yəni, bu heç də problemlə əlaqəli deyil də, indi çox adam onsuz da istifadə edir. Amma mənə yenə dediyim kimi, mənə sadəcə belə rahatdır. Ona görə də istifadə eləmirəm deyə düşünürəm. Bəlkə də öyrəşməmişəm, heç vaxt istifadə eləməmişəm, ona nərəli gəlir, ola bilər. Növbəti sualım bundan ibarət də, cavabını da bilirəm, səni çoxdan tanıdığım üçün. Amma istəyirəm tamaşaçılar da bilsin, bu qəza necə baş verdi, təfərrüatı ilə zəhmət deyilsə. Neçə yaşın var idi? 11 yaşımda baş verib hadisə, 2001-ci ildə.
Evdə qardaşımla futbola baxırdım. O vaxtlar futbolu izləməyi xoşlayırdım. Hansı ay idi? Mart ayının 24. 11 yaşım var idi. Təbii, Mart ayı idi. Qardaşımla futbola baxırdım. Aha. Yəni qaz sızıb evə qaz turbasından, amma uşaq yəqin ağlı ki, hiss eləməmişik onu. Daha sonra qonşunun iki qızı gəlib bizə baxmağa. Çünki onlara getməkdi əslində mən anamla, görüb gəlməmişəm. Qızlar gəlib ki, niyə gəlmədi Nərmin? Süpür aldı, tok piç. Ondan qığılcım verib, qığılcım nəticəsində partlayış olub. Onları elə də belə tam aydın şəkildə xatırlamıram. Xatırladığım odur ki, evdən çıxıb getmişdim. Su gedən kanal var bizim yaxınlığımızda. Evimizin yanında su kanalı var. Yaxınlıq, bəli, ora qaçmışdım ki, yanıq olanda istəyirsiniz adam su elə bilir ki, su sakitləşdirir kimi düşünür. Amma əksinə su daha da pis. Çox pis, bəli, çox pis nəticə. Daha sonra maşın gəldi ki, bizi xəstəxanaya çatdırsın. Son yadımda qalan odur ki, ayaqlarımda güc yox idi getməyə. Yolun yarısında belə oturan kimi oldum da gücüm qalmamışdı. Sonra heç nə xatırlamıram, komada olmuşam. İnsan olanda ümumiyyətlə həmin an bugünmüş. Yəni ki, bugün artıq həyatın sonu ola bilər və yaxud da belə çox pis enerji gəlir insana, düşüncələr. Sən həmin an nə hiss edirdin? Məndə şok effekti yaratmışdı. Yəni, real kimi qəbul eləmirdim o an. Fikirləşirdim ki, bu yəqin ya yuxudur, ya nəticə ola bilməz də belə bir şey baş versin. Çünki dərin falan soyulurdu da artıq o dərəcədə şiddətli idi partlayış. Ona görə heç cür real kimi qəbul eləmirdim. Fikirləşirdim ki, yəni bu bir neçə anlıq bir şeydir. Təkrar normal qardaşı həyata qırdı. Qardaşı və həmin o ki, qonşu qızı xatırlayırsan, ümumiyyətlə o anda nə baş verdi? Onlar sənə kömək eləmək istədi və yaxud da sən onlara kömək eləmək istədin? Yox, mən xatırlamıram onu. Sadəcə belə sonradan deyilənlərə görə qardaşım itəliyib qapını açıb, çıxmışıq bayra getmişik, amma onların heç birini xatırlamıram mən. Şokdan. Mən şok effekt, bəli, heç. Və ağrıdan. Yox, ağrı heç hiss eləməmişdim. Ağrı yox idi, sadəcə şok effekt idi məndə. Patlayışdan şok effekt oldu. Aha, bəli. Ağrı artıq xəstəxanada oldu ağrılar. Belə ora gedənə kimi, həm də bir aya yaxın komada olmuşam ümumiyyətlə. Məncə Tanrının sevimli bəndəsisən. İkinci şans verdi mənə yaşamağa hala. Məsələn, hər bir şeyi xatırlayıram. İkinci dəfə təkrar gəzməyə başlamağı, təkrar danışmağım, təkrar məsələn özüm yeməyə başlamağım, hər bir şeyi xatırlayıram yəni. Onlar təkrar ilk dəfə yaşamışam. Dedim ki, əslində mamanla sən getməliydin qonşuya və sən getmədin, onlar sizə gəldilər. Heç düşünürdüm ki, ümumiyyətlə, haçansa, mən ora getsəydim, bəlkə başqa cür, yoxsa qəbul etmişdin ki, bu mənim qismətim idi? Heç vaxt fərqli fikirləşməmişim ki, belə olsaydı, belə olardı və yaxud necəsə. Təbii ki, kaş olmazdı demişəm. Düşünmüşəm, ya da elə hiss eləmişəm. Amma yox, ora gedərdim, burada qalmışam. Amma çoxları deyir əslində o sözü ki, kəş mən getməzdim, kəş sənə aparardım, tanışlar da, məsələn, qohumlar. Yox, mən alın yazısına inanıram. Tali, qismətim bu imiş. Bax, bir ay komada oldum. Çox insanlar komada olduqları an, kimisi, məsəl üçün, yolun sonunda ışıq görür, kimisi fərqli bir dünya, kosmosa gedirlər. Yəni ki, fərqli-fərqli hisslər olur. O komada olan anlar xatırlayırsan, yoxsa heç bir şey xatırlamırsan? Yox, mən xatırlamıram. Mən ayılanda ilk dəfə həkim girdi içəri. Biz rayon xəstəxanasındaydı. Çox sevinirdi və ilk söz oldu ki, qızım, biz qalib gəldik. Mən onu başa düşmürdüm ki, nəyə qalib gəlmişik ki, bilmirdim əslində o qədər vaxt. Komada olmuşum. Çünki ilk dəfə bir gün deyib həkim ki, ümumiyyətlə yaşamayacaq. Hətta bizdə evdə hazırlıq falan görüblər ki, artıq keçinəcək, uşaq gətirəcəklər ki.
doğumadan ayrılanda həkimi gördün və başqa kimi gördün? İlk dayımın oğlunu görmüşdüm. Sevindin? Hə, sevinmişdim. Amma bilmirdim də mən necə həyat gözləyir. Elə bilirdim ki, elə gedəcəm, təkrar həyatımı qaldığım yerdən davam etdirəcəm. Elə düşünürdün ki? Hə, uşaq düşüncəsi yəni. Səninlə bərabər o partlayış zamanı iki qız və qardaşın taliyi necə oldu? Hamısı həyatda yox, şükür Allaha. Qızlardan birinin üzündə, onda da yeni yanıq izləri var, çapıqları var. O da müəyyən əməliyyatlar keçirdi, amma yenə də qalıb üzündə. Hal-hazırda Türkiyədə yaşayır o qızlar. Qardaşım da yəni yaxşıdır, o da işləyir. Yəni hər bir yolla həyatım davam edir, mən də bildiyiniz kimi. Komadan ayıldın, fiziki ağrılardansa mənə elə gəlir, mənəvi ağrılar daha çox keçirdin. Açıq komadan ayılandan sonra fiziki ağrılar o qədər güclü idi ki, mənəvi ağrılar hələ heç ümumiyyətlə hiss olunmurdu. Çünki Allah heç kimə yaşatmasın, amma yanıq ağrısı çəkənlər bilir ki, şiddətli olur da ağrıları. Xüsusən sarğı prosesləri çox ağrılı keçirdi, hətta narkoz vasitəsilə olmurdu sarğıların. Mənəvi hissəsi çox sonra oldu artıq. Neçə yaşında? Üzləşəndə. Neçə yaşımda deməzdim, elə bir il xəstəxanada olmuşam ümumiyyətdə. Belə deyim də, məsəl ki, 11 yaşında bu baş verdisə, bir il, 12, 13-14 yaşında haradasa da cəmiyyətlə gənc bir xanım üzləşməlidir və qeyd edək ki, tək bizdə yox, ümumiyyətlə, dünyada cəmiyyət bəzən çox qəddar olur və bəzən çox xırda bir şeyi də cəmiyyət onu şirdir və qəddarcasına, yəqin ki, mənlə razılaşırsan, onu fikrini bildirir. Bax, hansı məqamda o qəddarlığı hiss elədin və yəni göz üzərində keçirdin onu? Əlbəttə ki, çünki məsələn, mən özümü heç vaxt fiziki məhdudiyyətli kimi hiss eləməmişəm əslində. Ya da kənardakı insanlardan, başqa insanlardan əksik tərəfləri deyim və yaxud hansısa bir çatışmamazlıq kimi görməmişəm özümdə. Amma bizdə cəmiyyət elədi ki, təəssüf ki, istər görünüşündə və yaxud da ki, fərqi yoxdur, hər hansı bir fərqlilik varsa, o tip üzvləri qəbul edə bilmirlər. Təbii ki, mən də elə hallarla sonsuz sayda üzləşmişəm, rastlaşmışam. Amma onu deyə bilərəm ki, Allah güc verir insana ötəsindən gəlməyə. Bir yerdə səbir verir, dayana bilirsən, toparlana bilirsən. Ailəm çox dəstək olub. Ətrafımda olanlar, məktəbdə götürək müəllimlərim, sinif yoldaşlarım. Elə bir şərait yaranıb ki, mən rahat şəkildə keçmişəm o yolu. Mən hətta son illərə kimi öz canına qəsd eləmək falan mövzularında çox qəribə gəlirdi mənə. Düşünürdüm ki, necə ola bilər, necə bir insan o cür cəhd eləyə bilər, o düşüncədə ola bilər. Bax, elə növbəti sualım da ondan ibarət idi. Əslində, intihar halları ağılda gəlib. Yox, şəxsən mən heç vaxt da barədə düşünməmişəm. İnşallah ki, düşünmərəm də. Mən naşükürlük eləməmişəm heç vaxt həyatımdan. Düzdür, müəyyən bir dönəmlər olub ki, o vaxtlarda fikirləşmişəm ki, niyə mən o sualı çox verdiyim olub özümə. Amma üsyan eləməmişəm taleyimə. Demək ki, bu mənim qismətimdir. Şükür, əlhəmdülillah. Yəni, hər günümə şükür eləyirəm. Çox güclü bir insansan ki, hal-hazırda buradasan və belə deyim, bir tərəfdən Allah bir qapını bağlayanda, digər tərəfdən də digər qapını açır. Həmin an və hal-hazırda da bir çoxları sənin yerində olmaq istəyərdilər və o şan şöhrəti yaşamaq istəyərdilər. İstər Braziliyada sən yaşadığın, yəni ki, xatırlayırsansa, əziz dinləyicilər, Nərminin adını əzbər bilirdilər Braziliyada və Nərmin deyə çağırırdılar. Bir növ sənin razılaşıram ki, taliyə ilə mübarizə aparılmaz. Olduq gün qəbul edib, əlimizdə olanlarla, var olanlarımızla xoşbəxt olmağa bacarmalıyıq.
Plus da bir şey var benim ekstrem. Mesela siz dediniz ki o anı danışırsan ama gülürsen de ilk defa heyecanlıydım. Ama o gülmeyimde, belə danışmağımda baş rollardan biri de sizsiniz. O çekiliş, ister Brezilya olsun, yani danılmaz bir faktı ki, onlar hayatımda büyük bir rol oynadı. Ve biraz daha başka yanaştım hayata. Mesela değişen, çok değişiklikler oldu hayatımda. Daha rahat kabul edirəm her şeyi. Növbəti sualıma görə də artıq səni dəyişəcəm burun nahiyəvi. Bəlkə də sənin yararlı yerin olmasa, amma mən, məsəl üçün, sənin burnunu xoşlanmırım və dəfələrcə sənə demişəm ki, Nərmin, gəl sənin burnunu əməliyyat eləyək. Neçə dəfə əməliyyat eləmişsən, ümumiyyətlə? Təxmini yəqin ki, bir 20-yə yaxın olar. 20-yə yaxın. O neçə əməliyyat olub, bəli. Qorxuram o əməliyyatların vaxtını soruşum, neçə saatlarla davam edib o. Ən çox çəkən əməliyyatım 14 saat olub. 8 saat olub, 4 saat olub, 5 saat olub. Bütün əməliyyatların burada olub? Yox, Yekaterinburgda da olmuşam. Orada da əməliyyatlarım olub, bir də Bakıda olub. Ən son əməliyyatım olub yenə Bakıda. Kaş getməyəydim. O mənə söz verdi ki, 70% fərq olacaq. Söz verdi deməyim, yəni ki, elə danışda əmin idi ki, mənə də əmin elədi ki, müəyyən əməliyyatlar keçirəcəyik sənən peeling, əsasən peeling deyək də. Və üzündə 70% dəyişiklik olacaq. Sonra əməliyyat olundum və peelingdə üzümün dərsi təkrar gələndən sonra baxdım ki, məndə məsələn daha əlavə ləkələr yarandı. O birilər də elə olduğu kimi yerində saydı. Sonra getdim yanına və biraz emosionalımda, yəni bilirsiniz. Başladım ki, siz mənə demişdiniz ki, belə olacaq, mən amma heç bir fərq görmürəm. Biri var ki, məsələn, indi 70% deyibsə, mən düşünürdüm birincidə ən azından 2-3% fərq olmalıdır deyə düşünürəm də. O da çox belə sakit, səbirli insandır da ki, yox, elə deyil də. Siz bəlkə yüzlərlə əməliyyat keçirməlisiniz ki, mənim dediyim nəticəyə girəsiniz. Mən də elə bir fikrim yoxdur. Mən bütün ömrüm əməliyyatları həsr eləmək istəmirəm. Ya da xəstəxanalara. Onunla da demək olar ki, o mövzunu bağladım özüm üçün. O mənə demişdi ki, onsuz siz harasla getsəz, mənim dediyim sözləri deyəcəklər sizə. Düzdür, malicam var, məsələn, Almaniyada. Mən onu araşdırdım sonra. Sadəcə maddi cəhətdən yəni mümkün deyil mənim üçün hal-hazırda əməliyyat elətdirmək. Səfərimsə Amerikada da var, yenə eyni səbəb. Yəni ona görə də yəni heç o barədə düşünmürəm. Və belə bir məsələ də var. Bunu deyəsən biz öz aramızda bilirdik. Əgər icazə versən açıqlayaram da. Bir həkimin yanına da müraciət eləmişdin. Çox köbut şəkildə, yəni ki, loru dilində desək ki, heç qəbul eləmədən sanki sənə demiş oldu ki, sən belə də yaşamalısın. Mən o həkimi məsləhət görmüşdülər ki, ümumiyyətlə Azərbaycanda sayılıb seçilən bir həkimdir deyə. Mən getdim orada həkimin qəbuluna, açığı yalan edeyim, ümidlə getmişdim ki, yəni belə tərifləyirlərsə, deyirlərsə ki, düzgün fikir bildirər. Fikirləşdim ki, o yəqin mənə düzgün yönləndirər. Ən azından bir həkim kimi düzgün yanaşma gözləyirdim. Amma təəssüf ki, necə türklər demiş ki, bir xəyal qırıqlığı deyək. Heç gözləmədiyim kimi baş verdi görüş. Yəni, çox qəribə danışıq tərzi bir növ başından eləyirmiş kimi. Məsəl üçün, təbii biz həkimin adını açıqlanmayacaq və biz onun kimi qəddar deyilik. Onun da yəqin övladları var, ailəsi var. Bəlkə də o verilişdən sonra, onu baxandan sonra
bir de oturup düşünecek ki ben zamanında bunu etmişim ama inşallah bir de eləmərəm. Mən daha sonra onsuz ben bu məsələni yaxından bilirəm. Tekrar görüşəndə vurğulamışdım ki siz məni belə qarşılamışdınız. O da özünə görə müəyyən səbəblər, üzrxahlıqlar olundu ki, ola bilər, stres halı ola bilər və yaxud necəsə. Mənim fərqi yoxdur hər necə. Ümumiyyətlə, xüsusən də bir həkim olaraq ona gələn pasiyentlərə qarşı, xəstələrə qarşı deyək, elə yanaşmanı, elə davranışı qəbul edə bilmirəm. Sənə bir balaca sürprizim var. Bizim sponsorumuz var, Dünya Estetik Klinikası və orada möhtəşəm bir həkimlər işləyirlər. Gülər üz personal var orada, Azərbaycandan, ABŞ-dan, Türkiyədən, Rusiyadan həkimlər dəvət olunur ora. Diş stomatologiya üzrə çox yüksək səviyyədədirlər. Orada estetik eləmirlər sırf, məsəl üçün, əməliyyatlar eləmirlər. Amma dolğudur, botoksdur, üzün kontrplastikası, aparat kosmetologiya və mənim sənə çox böyük sürprizim var. Onlar səni orada görmək istəyirlər. Sırf, məsəl üçün, peeling olsun. Sən bilirəm ki, peelingləri eləməlisən. Lazer olsun, lazerləri də var. Stomatologiya baxımından olsun. Peşman olmayacaqsan, əziz izləyicilər, siz də peşman olmayacaqsınız. Müraciət eləyin Dünya Estetika və həmişə gözəl olun. Bəy üçün hardasa da üzündə çapıq olmaq və deyim, dikiş, yanıq hardasa da keçmək olar. Amma xanım üçün çox çətin andır. Heç düşünmüsən mi bu yaşıva qədər ki, şəxsi həyat məsələsi, sənin yaşıdların, belə deyim də, hər kəsin sevgilisi, görüşdüyü, yəni ki, sabah nə olacağını düşünüb, nə istər keçirdim? Sən xanımın yanında mütləq bir bəy olmalıdır. Niyə mütləq? Mən belə düşünürəm, çünki bu təbiətin qanunudur. Yox, mən düşünürəm ki, mütləq insan anadan olarkən onun alnına 3 yazı olur da, 3 tarix yazılır. Birinci anadan olduğun tarix, digəri ailə qurduğun şəxs, üçüncüsü də ki, öləcəyin tarix. Yəni, bunlar artıq biz anadan olanda, yəni, ən azından mən elə bilirəm, ola bilər yanılıram və yaxud da səhv deyil. Yəni, deməyim oldu ki, mən... Yaxşı, belə deyək, sən elə hesab edirsən ki, ikinci yazılan tarix səndə yoxdur? Yox, mən onu deyə bilmərəm, yoxdur və yaxud var. Yəni, o mənim qismətimdirsə, o mənim həyatımda olacaq. Amma belə istək olaraq, plan olaraq elə bir düşüncələrim, hisslərim yoxdur. Özüm həyatımı qurmaq istəyirəm. Misal. Özüm məqsədlərim var, arzularım var, onları həyata keçirmək istəyirəm və bunun üçün mütləq kimsə olmalı deyə bir düşüncəm yoxdur. Mənə elə gəlir, sən bir az səmimi olmadın. Hər bir qadının mütləqdir ki, içində sevgi ilə bağlı bir arzuları olur. Yox, sevgiyə inanıram. Sevgi təbii ki, var. Sevgi olmasa həyat olmaz. Amma mənə görə sevgi hər şey demək deyil. Həyatında sevdiyin xüsusi bir insan varmı? O barədə danışmazdı. Ana olmağı arzuluyursan. Ana olmaq üçün mütləq uşaq dünyaya gətirmək mütləq deyildi, vacib deyil. Məsələn, planlarım arasında var ki, nə vaxtsa uşaq götürərəm, saxlayaram. Mütləq ki, qan bağı olmalı deyil ki, can bağı da olsa, mən onu öz ailəm kimi, öz doğmam kimi sevə bilərəm ya da o məni sevə bilər. Sən öz övladın da ola bilər, çünki sağlam bir xanımsan.
Yox, yəni öz övladım olsa belə mən uşaq götürmək istəyərəm. Planlarımın arasında başqa nə var? Layihəm var, onu istəyərəm həyata keçirmək. Fiziki məhdudiyyətli şəxslərlə əlaqəli bir layihədir, onlar nəzərdə tutan. Açıqlaya bilərsən. Məsələn, təhsildən yayınan uşaqlar var, fiziki məhdudiyyətli uşaqlar. Hansılar ki, evə qapanıblar, onlar utanırlar özlərindən və yaxud deyək ki, valideynlər utanır öz övladlarından, ailə üzvləri. Onlara bir növ təsir edəcək şəkildə bir layihə istəyərdim həyata keçirmək. İnşallah ki, alınır. İşləyirsən, Nərmin? Hal-hazırda xeyir, işləmirəm, işsizəm. Amma işləyirdin. Bəli, üçüncü kursda oxuyanda başlamışam işləməyə. Məktəb kitabxanasında çalışmışam. Fikirləşirdim ki, universitet oxuyana kimi işləyim. Daha sonra universiteti bitirib, özüm öz ixtisasıma uyğun və yaxud iş taparam da, çünki diplom lazımdır hər yerdə işləmək üçün. Və belə deyə-deyə, hər ildə direktora deyirdim ki, bu il axırıncı ilimdir işdə, amma 8 il keçdi belə, 8 il orada çalışdım. Məktəb kitabxanasında işləmək çətindir. Çünki mən belə hesab edirəm. Çünki uşaqlar yaxınlaşırlar, sorğu-sual, filan kitab və baxışlar. Özü də uşaq psixologiyası fərqli olur. Uşaq dərk eləmir, bəzən köbut baxa bilər, bəzən nəsə bir ifadə işlədə bilər. Amma sən tərəfdən onu stres olduğunu bilməyərək sənə xəsirvə dəyə bilər. Düzdür, dediyiniz tərəfləri var. Uşaqdırlar, məlum, o qədər də başa düşmürlər, dərk eləmirlər, istəmədən hansısa sözlər falan olmuş ola bilər. Amma yəni çox gözəl başa düşürdük bir-birimizi uşaqlarla. Mən məktəbdə tədbirləri təşkil eləyirdim təşkilatçımızla birlikdə. Uşaqlarla çox gözəl bir-birimizi başa düşürdük. Onlar şeirlər, səhnələr. Yəni, çox yaxşı idi əslində münasibət istəyir kollektivlə, istəyir uşaqlarla. Məktəbdən, universitetdən ümumiyyətlə dostların varmı? Universitetdən yox. Mən qiyabi oxumuşam. Elə də münasibətlərimiz olmayıb. Yəni, hal-hazırda danışdığım heç kim yoxdur. Məktəbdən var qızlar, hələ də dostluğumuz davam edir, hələ də münasibətimiz var. Səncə xarici görünüş dostluqda önəm daşıyır? Əgər həqiqi dostluğu deyiriksə, təbii ki, yox. Amma belə tanışlıqda götürsəm, ilkin olaraq, təsirat olaraq, fikir olaraq və ya hiss olaraq məncə rol oynayır. Amma bir insanı tanıyandan sonra artıq onun qəlbinə, ruhuna baxırıq. Şəxsən öz adıma deyə bilərəm. Onun çox istəməyimiz, münasibəti davam elətdirməyimiz ya yox, ya onun görünüşü ilə əlaqəli olmur, daxili dünyası ilə bağlı olur. Yum gözlər və neçə ildir bu problemindən yaşayırsan? Mən inanmıram ki, həyatı boyu inanmıram ki, bu neçə ildə sən evə getdiyin an və yaxud da ictimai nəqliyyətə mindiyin an, ya düşdüyün, ya küçədə getdiyin an kiminsə sərt baxışına rast gəlməyəmsən. Mən evə gəldim, səhərə qədər halım pisləşdi. 2 həftə dayanmadan gözümdən yaş gəlirdi. Hələ də baxa bilmirəm, həqiqətən. Həyatının hansısa hissəsini silmək istəyərdim mi? Mesa qrupun bizə təqdim elədiyi növbəti möhtəşəm bir aparat, inanılmaz gözəl bir funksiyaları var. İndi mütləq Məftun bəy bizə geniş məlumat versin. Bu cihaz İtaliya istehsalı olan Plexir cihazıdır. Bir çox dəri xəstəliklərini müalicə edir və tibbin 5 sahəsində stomatologiya, dermatologiya, kosmetologiya, ginekologiya, oftalmologiya kimi sahələrdə istifadə olunur. Xaldı, zildi, papilloma başda olmaqla göz qapağı, estetikası, qırışlar, burun, bəli, bədəndə olan bütün qırışların istənilən nahiyədə fərqi yoxdur. Aradan qaldırılması, burun korreksiyası əməliyyatsız, eynəndə ksantalazma və bir çox dəri xəstəliklərini müalicə edə bilir. Stomatologlar bunu diş ətinin müalicəsində rəngini
açılmasında, Qam İsmail deyirlər, Hollywood gülüşünün bərpa olunmasında istifadə edirlər. Əziz izləyicilər, gözəllik salonlarda, klinikada istifadə edə bilərsiniz. Şərtləri də digər aparatlarınız kimi, bəli, daxili kreditlə. Şərtlərimiz də var, daxili kredit və yaxud da ki, leasing yolu ilə əldə edə bilərlər. Daim trenddə olan bir cihazdır, belə deyərdim. Təşəkkürlər, Mesa Group. Mən evə gəldim, səhərə qədər halım pisləşdi. İki həftə dayanmadan gözümdən yaş gəlirdi. Hələ də baxa bilmirəm, həqiqətən. Həyatının hansısa hissəsini silmək istəyərdim mi? Həyatı boyuna inanmaram ki, bu neçə ildə sən evə getdiyin an və yaxud da ictimai nəqliyyata mindiyin an, ya düşdüyün ya küçədə getdiyin an kiminsə sərt baxışına rast gəlməyəmsən. Nəinki baxışlar, hətta yaxınlaşıb söz deyənlər də olur, sual verənlər, yəni mənə görə mənasız da suallar, amma yenə də onlara görə maraq üstün gəlir onlara. Ona görə yaxınlaşıb öz fikirlərini bildirənlər, rəy bildirənlər, yəni çox olur, çox qarşılaşıram. Amma artıq adi qəbul edirəm. Düzdür, əvvəllər çox pis təsir eləyirdi, məsələn, çətin olurdu deyim mənə. İndi artıq heç fikir vermirəm. Ardıcıl yaşanır eyni şeylər, deyim ki, olur. Təbii ki, yəni, bu hər zaman baş verən bir şeydir. Məncə, sənin artıq bir immunitetin formalaşıb. Hal-hazırdakı Nərmindən 3 il öncəki Nərminin yerindən göy qədər fərq var. Nərmin iş yerindən danış, bayaq danışırdın, qayıtdıq o mövzuya. Bir gün qərar verdim ki, artıq çıxmalıyam. Çünki insan hiss eləyir də ki, mən kitabxanadan. Bəli. Bura aidəm, deyiləm. Məsələn, mən heç vaxt özümü aid hiss eləmirdim ora. Bu mən deyiləm. Və bir gün qərar verdim ki, artıq mən buradan çıxmalıyam. Və öz arzularımı dalınca getməliyəm. Ərizəmi yazdım, işdən çıxdım. Gəldim ki, kursa yazılım. Bir yerdən başlamalıydım deyə düşünürdüm. Mən hələ kursa başlamamışdım. Mən bir rəfiqəm var. Sizin səhifədə paylaşdığınız bir videonu göstərdi mənə. Hansı ki, vitiliq olan bir xanım var idi. Səhvim üçün Günay xanım idi. Onun videosunu göstərdi ki, nəmiş, bax, xanımın da üzündə müəyyən problemlər var. Amma bax, makyaj necə dəyişir. Örtmək olur müəyyən kremlərlə. Sonra o video təsadüfən təkrar yenə çıxdı qalmağıma. Təkrar yenə izlədi. Və sən düşündüyün ki, bu hardasıda bir siqnaldır. Mən işarələrə inanıram bir az. Fikirləşdim, bəlkə bu mənə bir işarədir. Sonra götürdüm sizə yazmağa qərar verdim ki, yazım, soruş. Sizə yazdım ki, hansı krem məsləhəti görərdiniz mənə. Sonra Fahranda ilə danışıqlarımız oldu, şəkil istəndi, şəkili göndərdim. Açığı heç bir təsəvvürüm belə yox idi da, yəni sadəcə məni maraqlandıran krem idi. Daha sonra görüşdük, həmin videorolik çəkildi. Həqiqətən də yeni bir səhifə oldu həyatımda. O, dediyim yeni səhifəni açdım. Həyatı nələr dəyişdi o videodan əvvəl, son, məsəl üçün, son bir günü, iki günü və sonrasını? O, yenə deyirəm, yəqin ki, bir işarə idim. Əslində, suallar içində idim də. Yəni, burada bir işim yox, əslində, nəsə bir şey yoxdur, amma mən çıxmışam yola ki, yox, mən öz arzularımın dalıca gedəcəm. Şabrandan gəldim, bəli. Daha sonra həmin yazıldığım kurslara bircə dəfə gedə bildim yalnız. Çünki həmin rolik çəkildi və rolikdən sonra mən demək olar ki, iki həftə dayanmadan mənim gözümdən yaş gəlirdi. Qəribə bir hisslər idi məndə. Bilmirəm, çox, yəni, izah eləyə bilməyəcəyim bir şeylər idi. Məsələn, onun videonu mən müəyyən aylar oldu ki, hər dəfə onu izləyəndə mən ağlayırdım. Məsələn, rəyləri oxuyanda istər-istəməz gözümdən yaş axırdı. Yəni, çox təsir eləmişdi mənə o. Mən bir dəfə baxdım və bugünə qədər
Bir de o video rolika bakmamışam. Mən açıq etiraf edeyim. Mən özüm sənin yanında güclü görsətsəm də özümü, amma elə deyil. Və nə bilim, baxmamışam, baxa bilmirdim mən o ana. Mən evə gəldim, səhərə qədər halım pisləşdi, onun səhərdə danışmışdım. Bilmirəm niyə, hətta indisində xaricdə məsəl üçün o video çarxardasa mən vizit kartım kimi oldu. Sənə səmimi deyirəm, kimsə o video çarxa baxanda o mahnının səsi gələndə mənim halım pisləşməyə başlayıb. Çünki mən xatırlayırsa, biz sənin Güzgüdən bağlamışdıq və musiqi səsi səslənirdi orada və sən çox gözəl bir xanımla gəlmişdin, qohumun. O sizin səhnəviz var idi, sizin... Qucaqlamışdım onu. Mən o səhnəni görəndə mən, yəni ki... Bax, bu anda siz qucaqlaşdınız. Yəni ki, mən o hisslərimi keçirdə bilmirəm. Mən hələ də baxa bilmirəm, həqiqətən. Bax, o anda siz qarşılaşdınız. Yəni ki, o səhnə canlı, canlı o səhnəni izləməyə əzizləyəcəklər. Bu, bəlkə də mən dünyanın ən xoşbəxt adamıyam ki, o anı izlədim. Və həyatım mənim 180 dərəcə dəyişdi ondan sonra. Əvvəl tamam başqa cür idim. Və o səhnəni görəndən sonra tamam başqa cür oldum. Və fikirlərim hər şeyə... dəyişdi. Mən səhət, necə ki, məsəl ki, sən mənə təşəkkürünü bildirsən, deyirsən ki, həyatımı dəyişdim, sən də mənim həyatımı dəyişdim. Eyni anda musiqinin yuxarı notları var idi, əgər xatırlayırsansa. Və biz koridorun bu başından gəlirdik, mən sənin arxandan gəlirdim və otağın bu yanından, sənin o qohumun gələndə musiqinin o zil notlarında siz bir-birinizə sarıldınız. Mən həmin an bizdə çalışan Seva o anı gördüm. Seva da əziz izləyicilər boyuca məndən bağlıcaqdır. Mən belə divara tərəf gedəndə Seva məni tutdu. Yəni, mən də sənə görə onun təşəkkürünü bildirəm. Çünki niyə görə? O an mənə göstərdi ki, bu həyatda var dövlət, maşın, şan, şöhrət, heç bir şeydir. İnsanın elə bil, öz ruhunu geri qaytarmaq hissi tamam başqadır. Sanki həmin gün sənin illər öncə daxilində bastırdığın ruh küldən yenidən alovlandı. Mən bizim cəmiyyətin qarşısında və tamaşaçıların qarşısında baş əyirəm. Bu bir imkandır mənə bunu vurğalamaq. Həmin gün Nərmin də bunu təsdiqləyər. Səhərsi günü bütün sənət yoldaşlarım olsun, müğənnilər olsun, aparıcılar olsun, hamı, bütün bəzi qurumlarda var idi, hamı bir əldən Nərmindən dəstək çıxmaq istədilər. Amma Nərmin o qədər qururlu bir qızdı ki, bir çox xeyriyyə verilişlər var. Hansıları ki, Nərmini dəvət edirdi ki, gəl biz bunu edək. Nərmin heç bir yerə getmədi. Hə, Nərmin, bu qəmli notlardan sonra, əziz izləyicilər, biz artıq prosesin digər hissəsinə uzun çəkdiyi üçün kadr arxası elədik, kipriklər yapışdırdıq Nərminə, öz kiprikləri olsa bilə də, amma mən kiprik sevirəm. Və demək olar ki, artıq sonluğa yaxınlaşırıq, amma mənim növbəti sualım da olacaq. Həyatımın bu hissəsinə qədər çatdıq. Məndən tanış oldun və bu eyfariya mı deyim, həyatın dəyişdi mi deyim, bilmirəm ona necə deyim. Ən son kitabxanada işləyirdin. Ondan sonra işləyirsən ya işləmirsən və o haqda mənə məlumat ver. Deməli, həmin videorolikdən sonra
mən bir layihəyə qoşuldum. Orada iştirak elədim və həmin layihə vasitəsilə də neft şirkətində çalışmağa başladım. Həmin neft şirkəti tərəfindən maliyyələşdirilmişdi layihə. Və layihə bitdikdən sonra bir neçə iştirakçıya təcrübə keçmə şansı verildi həmin şirkətdə, kompaniyada. Təbii ki, maaş müqavilində. Təbii ki. Mən də o şanslı iştirakçılardan biri oldum. Və daha sonra müqabiləm uzandı, uzadıldı. Yəni təcrübə müddətindən artıq işçi kimi işləməyə başladım. Daha sonra müqabiləm bitdiyi üçün, orada müqabiləli işçi idim. Müqabiləm bitdiyi üçün də hal-hazırda işsizəm. Deməli, belə indi hissə mənə gəlir çatır, mənim ən yaralı nöqtəm idi. Bir müddət hətta Nərmin bizdə də işləmişdi, açılışsın deyə və cəmiyyətə qarışsın deyə. Niyəsə görə bizdə bir az çəkinirlər məsəl üçün. Bu bir sosial çağırışdır. İstəyən kim istəyir, elə də qəbul eləsin. Mən 5 il bundan öncə çox məşhur bir atellərin birində xaricdə sindrom Down-u deyə bir xəstəlik var və orada demək olar ki, qarsonlar və ofisantların çoxusu o xəstəliyə tutulmuş insanlar idi və o mənim üçün çox böyük örnək oldu və belə deyim, həm mənim iş yerimdə istər Nərmin, məsəl üçün, istər digər fiziki məhdudiyyətli insanlar çalışır və hal-hazırda da, məsəl üçün, mənə çox xoş oldu, bu mənim üçün çox böyük faktor oldu. Mən Xəzər binasına daxil olanda çox gözəl, üzü nurlu bir xanım gördüm resepsiyondə. Fiziki məhdudiyyətləri var, amma o heç bilinmir də. Buradan da bir növ həm çağırış deyim, həm rica deyim böyük-böyük şirkətlərə, istər Nərmin olsun, istər digər xanımlar olsun, o qədər fiziki məhdudiyyəti insanlar var. Onları işə alaq, gəlin bir olaq, özəlliklə də bu dönəmdə. Yəqin ki, mənim fikrimi hər kəs anladı. Yəni, o iş yerə düzələndən sonra mənimlə razılaşacaqsan ki, sənin yeni dostların, yeni çevrən, yeni tanışdıq həyatında dəyişikliklər oldu. Çox möhtəşəm bir təcrübə oldu mənim üçün. Yəni, özümü çox şanslı hiss edirəm, hesab edirəm həqiqətən də. Xüsusən də kampaniyadan əlavə mənim çalışdığım komanda möhtəşəm bir komandaydı da. Bir ailə abu havası deyərdim var idi. İnsanlar bir-birlərinə qarşı necə sevgi dolu, hörmətlə, mehriban. Yəni, məsələn, mən iş prosesini öyrənəndə necə həvəslə, sevərək öyrədirdilər, köməkli göstərirdilər. Və hal-hazırda da öz komanda üzvlərimizdən münasibətlərimiz var. Mənim üçün başqa da yerləri ürəyimdə. Yəni, belə. Proses demək olar ki, bitir. Və mən sənə indi sonuncu sualı verəcəm. Əgər sənə belə bir şans verilsəydi, həyatının hansısa hissəsini silmək istəyərdim mi? Yox. Həyatından tam məmnunsan. Bəli, məni mən eləyən yaşadıqlarımda bir şəxsiyyət kimi formalaşdıran və buna görə də şükür edirəm. Heç yerdə silmərəm. Mən elə də bilirdim ki, sənin cavabın o olacaq ki, yox, silməzdim. Çox sağ olun ki, gəldiniz. Siz deyə müraciət edirəm, baxmayaraq ki, biz dostuq. Bir daha sən öz dəyişimdən ekran qarşısında oturan, fərqi yoxdur, fiziki məhdudiyyəti olan və yaxud da üzündə hər hansı problem mi deyim və yaxud da əksiklik mi deyim, daha doğrusu necə özümü ifadə edeyim bilmirəm. O insanlara örnək oldun. Güman edirəm, indən sonra, necə ki, illər öncə İnstagram sənin həyatı dəyişdi. Bu verilişdən sonra Xəzər kanalı və dəyişən cavab verilişi və komanda olaraq da inşallah bir xırda qatqımız da olsa sən gələcəyindəki həyatı da dəyişərik. İnşallah. Mən təşəkkür edirəm sizə, ümumiyyətlə komandaya.
Yani çok hoş oldu iştirak eləmək. Suallarda da səmimi oldum. Həqiqətən də yani çox hamıya çox təşəkkür edirəm. Uğurlar. Sağ ol, buyur. Sağ ol. Yolun həmişə açıq olsun. Ümid edirəm ki, Nərminin hikayesini dinlədikdən sonra onun kimi insanlara qarşı münasibətiniz dəyişəcək. Ümumiyyətlə, çalışın, elə cavablar verəsiniz ki, həyatınız yaxşıya doğru daim dəyişsin.